Maç başlandı. Her iki komandaya uğurlar arzulayarak. Rapid Viana ile oyunda o da meydana sonradan daxil olanlardan biriydi. Ama bugün startiyette yer alıp kapıya zərbə indirilir. Emin Mahmudov alınmadı. Tekrar zərbə rikaşı. Ve burada kəfəsin bəxti getirir deyərik. Konferans Ligasından erken çıxışı kimlərisə küstürüb. Kapıya zərbə olacaq mı? Ve top kapıdadır. Gol! Neftçi hesabı açır. Bir qədər əvvəl alınmadı. İndi isə Salomon Kverkvelia. Neftçi erken gola sevindi. Kəfəsin B planı necə olacaq? Çünkü ilk saniyelerden hiss olunurdu ki, altı yerine yetirildi. Kvirkviya yerinde kalır, yerde kalır. Ama oyun devam edir. Emin Mahmudov cərmə meydançasında da Emin Mahmudov'un zərbəsi. Təkrar zərbə 2-0. Donio. Nəhayət Neftçidə hücumçu da fərqlənir. Kvirkviyanın yerde kalmasıyla başladı. Orada ona karşı qayda pozulsun olmadığını bildirdi baş hakim. Daha sonra topu Emin Mahmudova çatdırdılar Neftçi futbolçuları. Emin cərmə meydançasına daxil olur. Zərbəsini vurur. Kamran İbrahimov zərbəni qaytarır ama qaydan topu hamıdan tez. Donio yetişir ve topu tekrar zərbə ilə qapıdan keçirir. Neftçi 2, Kəfəs 0. Ata Caber, sağcına Saev. Saev cərmə meydançasındadır. Saev sol ayağından diqqətli olmaq lazımdır. Sağ ayağıyla zərbə indirir. Kamran İbrahimov burada Saevə bu topu hədiyə etdi. Kenny Saev epizodun təkrarını indi yəqin ki izləyirsiniz. Yaxın küncə Kamran İbrahimov bu gol sözsüz ki Elcanov çox səhv ötürməkdir. Saev cərmə meydançasındadır. Rəhman Acıyev, Rəhman təkrar zərbə və burada Kamran İbrahimov komandasını indi 4-cü qoldan xilas edir. Tural Axondov qeridəyə götürmə. Eziz Rafilov, Ata Caber, Rəhman Acıyev, Ata Caber, Caber irəliyir. Daha bir cəhd uzaqdan qapıya zərbə. Kamran İbrahimov topu qaytarır. Qanlı bir şəkildə aldatdı onu, topu Neftçi üçün saxladı. Saev, Edi İsrafilov. Edi uzaqdan qapıya zərbə və 4-0! Edi İsrafilov! 51-ci dəqiqədə bu möhtəşəm, gözəl qolla Edi İsrafilov hesabı 4-0'a çatdırır. Məsafə uzaq idi. Çəkinmədi bu məsafədən Edi İsrafilov. Zərgər dəqiqliyi ilə bir zərbə idi bu. Bilyard dəqiqliyi ilə bir zərbə. Rafəliyev. Yaxşı ötürmə idi bu. İndi yox burada çatdı. Bəli, əla Şuaybu və 4-1. 4-1 Abdullah Şuaybu. Rafəliyevdən əla ötürmə aldı. Əla ötürmə idi. Şuaybunun start sürətini qeyd etməliyi və burada fikir verin. Mert Çeliki birə-bir mübarizədən üstələyən Şuaybu qolunu vurdu amma Xəmsə azarkeşləri hələ də Yaşar müəllimi istefaya göndərdilər. Baxmayaraq ki, indi komanda qol vurdu. Tural Axondovun ötürməsi əla oydu. Şuaybu çatır. Şuaybu, Şuaybu qapçılı da keçir amma burada. Gəlin bir daha izləyək. Gölün hardan sürət yığdı. Şuaybu və burada qapçını da keçdi İvan Birkiçi. Amma sonda özünü bura yetirir Salomon Kverkvelia. Fərid Yusifli, Emin Mahmudov, Emin ötürməsi əl oldu. Emir Ömər Buludov tekdi. Ömər Buludov zərbə və burada Kamran İbrahimov əl oynadı. Pato, burada yaxşı mübarizə apardılar. Arvilaca və Pato, Gilermo Pato cərmə meydançasındadır. Gilermo Pato ötürməsi edir və burada
Emin Mahmudov topa çatsa da, en çetinini etsə də, en asanını basa bacarmadı. Rauf Əliyev, Əfran İsmailov, Əfran. Yaxşı ötürmə etdi. Tural Axundov buradan zərbə də vurmaq olar. Kapitan belə deyir. Top qapının üstündən keçir, amma burada Brkiçə deyildi top. Emin Mahmudov yaxşı ötürməkdir. Bogomolski qapçı lövzdə qalır. Bogomolski 5-1. 5-1. Neftçi 5-ci qolunu vurur. Bir daha qolun təkrarını izləyirik. Bogomolski çətin vəziyyətə düşdü, amma özünü itirmədi. Və gözəl bir zərbə ilə topu qapıdan keçirdi. Və Əli Səmədov meydandan çıxdılar. Nicat Süleymanov və Tural Rzayev oyuna daxil oldular. Emin Mahmudov, Şaybo topa çatacaqmı? Brkiç, oyun devam edir, kapıya zərbə indirilir və 5-2 top qeydə alındı. Amma mənə gəlir ki, burada indi vara baxılacaq. Alqışlamağa dəyər, istəyə görə, iradəyə görə təkrarı izləyirik. Bax, burada Brkiç və Şaybonun bu mübarizəsi indi vacibdir. Vardan təsdiq gözləyir Paşa Hakim. İndi hər şey VAR Paşasığı orta otağında həll olunacaq. Yekun qərar orada verilməlidir. Şuaybu çox qeyri-adi bir üslubda keçir indi rəqibini. Şuaybu görün nə edir? Əfran İsmailov və burada Brkiç qoldan xilas elədi burada Neftçini. Şuaybunun mübarizəsinə baxın. Salomon Kverkveli ilə sona qədər mübarizə apardı. Əfran İsmailov da yaxşı gördü. Onun zərbəsi də yaxşı alındı. Sadəcə hər an indi final fiti səslənə bilər. Və bu da son. Bu da son. Nicat İsmailli görüşün baş hakimi oyunun final fiti səsləndirir. Maç 5-2 hesabı ilə Neftçinin qələbəsi ilə yekunlaşır.